Bir akşam takside okudum. İlhame Guleyva benimle mübahase edirdi diye Emin Sabitoğlu'na çiçek yağışı sipariş etti. Ben yağma yağış okudum. O zümrüt seslendirdi. Allah o dünyasını versin. Bu sözleri halk artisti Flora Kerimova seher seher verilişinde deyip, müğənni illerle küsülü olduğu merhum halk artisti İlhamə Quliyevdan danışıb. O, aparıcı Rövşanə Ağasəfqızının Allah rəhmət eləsin sözünə etiraz edib. Allah rəhmət eləsin demərəm. Allah o dünyasını versin. Bu dünyada əzab çəkdi. İstəmirəm o dünyada da əzab çəksin. Mahnıların möhrünü vurub. İlhamə başqa bir sətir idi. Kərimova daha sonra küsülü olduğu xalq artisti Röya Ayxan'ın ünvanına onun mahnılarından Unut Mənini Röya okuyup hoşuma geldi, yaxşı idi sözlerini söyleyip.